Hərdən görürsən ki, elə bir an yaranır ki, beynin dolub, fikirlərin dolub, fikirlər o qədər gedir ki, dayanmır. İstəyirsən ki, bir sakitçiliyə, rahatçılığa çıxasan, dayanmır, səni narahat eləyir və yaxud hansısa pis bir fikir səni izləyir, sən də qorxursan o fikirdən, qaçırsan, amma bu fikir gəlir yəni sənə, yorur səni, sənin həm enerji alır, həm ümumiyyətlə bir işini də görə bilmirsən. Bunun üçün nə etmək lazımdır ki, bir dəfəlik o fikirlə sağollaşasan. Götürürsən bir dənə kağızı, vərəqi, dəftəri, bloknotu. O fikri yazırsan ora. Yazırsan ki, bu fikir məni narahat edir. Hamısını bir-bir yazırsan. Açıq, burada heç kim yoxdur, keçirsən tək otağa, tək olduğun bir yerə, yazırsan onu. Adətən sən bunu yazdıqca sən hiss eləməlisən ki, emosional sən boşalırsan, rahatlaşırsan. Bunun mənası nədir? Yəni sən öz beynindən götürüb yazırsan bu vərəqə. Artıq o beynində fırlanmır. Artıq bir rahatçılığa çıxırsan. Hərdən olur insanı, yəni dalınca düşür elə pis fikirlər. Adam deyir ki, ayda yorulursan. İndi bu insan, əgər sən ayrırsansa, fikir sən deyilsənsə, onda sən bilməlisən ki, o fikir sənin beynivə hopub və bu sən deyilsən, bunu dəftərə yazırsan ki, bu fikir məni narahat edir. Səhərdən axşama kimi bu fikir məni izləyir, mən narahat oluram. Bu fikrə görə öz işimə, fokusumu cəmləyə bilmirəm. İndi sən necə yazırsan? Mən məsəl üçün öz yazdığım dildə deyirəm. Mən yazıram ki, ey Allahım, bulan fikir mənim beynimə gəlir. Bu fikir məni narahat edir. Bu fikir məni qorxuzur. Bu fikir yaxşı fikir deyil. Mən bu fikri bu vərəqə yazıram. Bu vərəqə yazıram, burada buraxıram. Və istəmirəm bir də bu fikir məni narahat eləsin. Söhbətə görə getdi. Yoxa çıxdı o fikir. Əslində belə baxanda çox adi bir şeydir, amma işləyir, məsləhət görürəm. Ondan sonra artıq sən beynin rahatlaşır. Elə bil ki, bir hissəsini, həmin hissəni boşaltdın, rahatlaşdı. Bir də görürsən ki, başqa fikirlər gələ bilər. O fikirləri də yazırsan, özünü rahatlaşdırırsan. Sən yazanda insanın içi boşalır, rahatlaşır. Söhbət telefona yazmaqdan getmir. Telefonla yazanda bu sensorin ekrandır. Onu ötürmək olur o hisslər ora. Amma əlimizlə yazanda bir-bir, bu sənin beynin, şuurun, ruhun, sənin hər bir şeyin işləyir. Ona görə sən tam olaraq onu oraya yazırsan, qeyd edirsən, bu səndən çıxır. Ona görə telefona yazmaq sayılmır, ancaq vərəqə götürüb yazmalısan. Ondan sonra görəcəksən ki, doğrudan da həmin fikir yoxa çıxdı. Hərdən elə olur ki, fikir o qədər dərin olur ki, o qədər dərin sənin artıq bədənində hopub ki, bir dəfəyə çıxmır. Sən artıq gəlir onu bir dəfə, 2 dəfə, 3 dəfə yazasan ki, o çıxsın. Amma bir dəfə yazandan sonra görürsən ki, o fikirlər azaldı. Görürsən ki, hərdən gedə də gəldi. Gələndə özü müşahidə edirsən o fikirləri, görürsən ki, o fikirlər gəldi. Tutursan onu, götürüb yenə də yazırsan. Böyük ehtimal ikinci dəfədən sonra yoxa çıxacaq. Əgər yox, lap maksimum dərinə hopubsa, onda artıq 3-cü dəfədə yazmaq lazımdır. Amma adətən 1 dəfə, 2 dəfə bəs eləyir, lap dərinə hopmuş hallarda 3 dəfə. Burada məsələ nədir? Burada açıq olmaq lazımdır. Yəni, hərdən məndə elə olub ki, mənim narahat eləyən məqam olub. Mən yaza-yaza yazmışam, o fikri mən yaza-yaza mənim gözümdən yaş gəlib. O yaş gəldisə, bil ki, o fikirlə sağollaşdın, artıq təmizləndin. Yaş gəlmək, gözdən yaş gəlmək, mövzunu dəyişmək istəmirəm. Bu videonun mövzusu əslində o deyil, amma yaş gəlmək də odur ki, yəni təmizlənirsən. Ona görə gözdən yaş gələndə saxlama, o yaş gəlsin, sil, fikri yaz. Əgər sən dərin, emosional toxunursansa, əslində o gözündən yaş gəlməlidir. O yaş gəlməklə də sən elə bir restart verdin, təmizlədin özünü. Yəni, çalış bunu elə, fikirlərin rahatlaşsın. Nə qədər ki, fikirlər rahatlaşdıqca, o qədər də sənin baxışın, fokusun daha təmiz olacaq.